Salam, hər vaxt xeyir, əziz kanal izləyiciləri. Bugün İsmail rayonunda 16 sot torpaq mülkün içində belə bir mülkün satılır. Dörd tərəfi hasarlı, içində belə bir ev və navesti. Rayonun mərkəzindədir. Xəstəxananın yanında, Rahat marketin yanında gözəl bir yerdədir. Təcili satılır. Burada torpağın sotu 8-9 mindir. Amma hal-hazırda 16 sot torpaqdır. 85 min manata satır. Maraqlananlar əlaqə telefonumuza zəng edib ətraflı məlumat ala bilərlər. Təcili satılır. İçində artezan da var, hökumət suyu da var, işığı, qazı, hər bir şey var, sarğacları.